Salam aziz dostlar, hər vaxtınız xeyirli olsun. Bugün 9 iyun 2026-cı il may ayının 10'unda 19 çərçivəlik arı ailəsini, anasını izolyatora salmışdım və sizinlə paylaşmışdım. Artıq bir ay keçib. Bu arı ailəsində inşallah bal kəsəcəyik və ana arını azad edəcəyik. Deməli dostlar, mən hər il paylaşıram ana arıları izolyatora salmaq, qəfəslənmək, müxtəlif adlarla. Hər dəfədə izah edirəm, başa salıram ki, 25 gün, bir ay 5 gündə saxlamaq olur. Yəni tam normal hər şey qaydasında olsun deyə 25 gün, bir ay ərzində kifayət edir. Yenə də görürsünüz ki, suallar yazırlar, neçə gün saxlayaq, nə qədər saxlayaq. Bilmirəm, qulaq asmaq belə çətindirmi? İndi dostlar, bu arı ailəsini bir aydır ki, mən açmamışam. Ona görə arılar biraz agresiv ola bilər. İndi də başlayırıq zirehli paltarlarımızı geyinməyə. Bir aydır ki, bu arı ailəsi açılmayıb. Bismillah. Ay maşallah. Hələ ki sakitçilikdir. Maşallah. Görələ. Bundan bol kəsə bilirik inşallah. Yapışdırıb divara. Ay maşallah. Bu da izolyatorun efekti. Ha. Oy. Ay maşallah. Mübarəkdir. Götür. Ha, indi ana arını göstərmək. Ay maşallah. Baxa görə ana arımız sağdır mı? Yallah. Ay maşallah. Sağ salamat. Baxın dostlar, bu çərçivə süzülmüş şan idi. Keçən ildən qalmış. Mən bunu hətta yumuşdum. Ana arını izolyatora salanda. Bu süzülmüş şandır. Ötən ildən qalmış. Bir bağlaca bunu su ilə yuduq. Demək, göz əlçəmizi yerləşdiririk bu izolyatora. Bax bu qaydada yerləşdirdik. ...2025-ci ilin göz əlçəsi.
Hələlik bunu qoyuruq bura. Deməli dostlar, baxın, axırıncı çərçivənin arxasında biraz boş yer olduğuna görə onu da hətta hörüblər. İndi dostlar, görürsünüzmü izolyatorun gözəlliyi nədədir? Həm sürfəsiz dönəm, bütün çərçivələrdə keyfiyyətli bal, həm ana arı sağlam, varroada sıfırlanacaq. Necə sıfırlanacaq? Bugün inşallah biz balımızı kəsirik, süzülmüş şanları bura qaytarıb qoyuruq, ana arını azad edirik və bir neçə gündən sonra artıq varroa ilə mübarizə aparacağıq. Bugün ana arını azad etdiksə, bugün də varroaya qarşı dərmanla aparmaq doğru deyil. Qoy bir neçə gün ana arı orada yumurta qoysun, ondan sonra başlayarıq varroa ilə mübarizə. Havalar indi hələ çox da isti deyil, formikdən də istifadə etmək olar. Quzu qulağı turşusunda da sublimasiya etmək olar. Kimyəvi dərmanlardan da istifadə etmək o hər kəsin öz seçimidir. Asil may balı. İzolyatorun köməyi ilə 2 qat bal götürmək. Nömrə 7. Yaxşı yox. Demək, süzülmüş şanları da indi gətirib qaytaracağıq bu arı ailəsinə, yəni bir qismini. Demək, ana arını azad elədik. Artıq ana arı başlayacaq bugündən yumurta qoymağa. Bizim 8 günümüz var ki, varroanı burada sıfırlayaq. Vəssalam. Bir də ki, qaralmış köhnə şanları çıxdaş olmağın üçün ən gözəl bir vasitədir.